Əziz və hörmətli tamaşaçılar, yenə hər həftə olduğu kimi xoş gördük, Tibnamə efirdədir. Tibnaməni izləyirsiniz və Tibnaməmizə bizim o qədər suallar göndərirsiniz. Maraqlı-maraqlı biz mövzular hazırlayırıq, diqqətiniz bizdə olsun. Tibnamə verilişinin baş sponsoru Apiftoterapiya Mərkəzidir. Apiftoterapiya Mərkəzi bir təbii üsullar mərkəzidir və Apiftoterapiya Mərkəzində həm qədim xalq təbiəti ənənələri, həmçində müasir tibb fəaliyyət göstərir. Qədim xalq təbiəti ənənələrindən hicama, zəli, arıbatırma, dərman bitkiləri ilə müalicə və yanaşı olaraq müasir tibbdən psixologiya, psixoterapevtik müalicələr, dietologiya, endokrinologiya, andrologiya bu sahələr daha çox müştərək şəkildə çalışır. Əsas məqsədimiz təbiətin şəfasıdır və insanların sağlamlığının keşiyində durmaqdır. Və sponsorumuz Propolis Təbii Məhsullar Mərkəzidir. Propolis Təbii Məhsullar Mərkəzi hamımızın istifadə etdiyi bir mərkəzdir. Nəyə görə? Çünki xəstəliklərdən qorunmaq və sağlamlığın keşində durmaq üçün bizə təbii məhsullar lazımdır. Ona görə də bir sıra məcunlar, bitkilər, bitki çayları, bitki yağlarını Propolis Təbii Məhsullar Mərkəzindən əldə edə bilərsiniz. Hər həftə olduğu kimi bu həftədə həftənin çayını dəmləyəcəyik. Əvvəlcədən qeyd edim ki, sizin suallarınızı əsasən verilişə hazırlamışıq. Bugünkü qonağımız Apiftoterapiya Mərkəzinin androloqu Həsən doktor olacaq. Doktor gəlməmişdən öncə mən sizə xroniki prostatitlərdə, sidik yolu infeksiyaları zamanı, kəskin prostatitlər zamanı bir bitki yığımı dəmləyəcəm. Bitki yığımına tərkibini qeyd edirəm, siz də qeyd edə bilərsiniz. Fındıq yarpağı, gicitkən, yağı otu, bitkisi, su bibəri və qatır quyruğu. Hərəsindən bir xörək qaşığı götürülür, 300 ml qaynar suda dəmlənilir. Bu qeyd elədiyim bitkilər hazır Fitostar brendi adı altında eksprostafit bitki yığımının tərkibində var. Mən qeyd elədiyim fındıq yarpağı, su bibəri, yağı otu, qatır quyruğu və gicitkən eksprostafitin tərkibində var. Və bunları elə ümumi şəkildə olduğuna görə biz ümumi şəkildə bir xörək qaşığı dəmləyəcəyik və burada qaynar su hazır şəkildə götürülür və 300 ml qaynar suyu biz əlavə edirik. Əlavə etdikdən sonra qeyd elədiyim eksprostafit bitki yığımından bir xörək qaşığı götürürük. Və eksprostafit bitki yığımı su əlavə edildikdən sonra 12 dəqiqə, 10 dəqiqə gözləyirik. Dəmləndikdən sonra bərabər dadına baxacağıq və istifadə edəcəyik.